Hele 2016-cı ildə orta məktəbi bitirəndə öz məzun günündə ana mən şəhid oldum mahnısını oxuyur Şəhid Mirxəyal Kərimzadə. Ona nə qədər şən mahnı oxumağa məsləhət görülsə də bu fikrindən daşınmayıb. Düz 4 il sonra vətən müharibəsi başlayanda könüllü olaraq 21 yaşlı Mirxəyal da doğma vətənin səsinə ilk hay verənlərdən olur. Şəhid əskərimizin keçdiyi şərəfli döyüş yolu ilə tanış olanda hər kəsin qəlbi diqqətə gəlir. Şəhid oldum, yerim gözəldi, təki ağlama. 1999-cu ildə Lənkəranda dünyaya göz açan Mirxəyal sanki gələcəyinin şəhidlik zirvəsi ilə sonlanacağını əvvəlcədən bilirdi. Vətəni qorumaq kimi müqəddəs amal uğrunda şəhadətə qovuşmağa tələsirdi. Ailəsi deyir ki, Mirxəyal həmişə ordumuza qarşı düşmən təxribatları baş verəndə cəbhəyə yollanmağa səy göstərirdi. Vətənin müdafiəsində igidlik göstərmək onun arzusu idi. Nəhayət vətən müharibəsi başlayanda 28 noyabrda cəsur könüllümüz öz arzusuna çataraq döyüş meydanına atılır. Savaşın odlu alovlu günlərində yaxınları ilə əlaqə saxlayanda doğma torpaqlarımızın işğaldan azad edilməsi uğrunda qürurla savaşdığını dilə gətirir. Özümü borc bildim gəldim vallahi. Yəni heç kim mənə şey eləməmişdi, deməmişdi ki, nə bilmək, getməlisən, dava qırğın yox, belə söhbət yox idi. Əvvəldən istəyirdim getmək. Mənim oğlum qapıdan çıxanda dedi ona torpaqlarımızı almaya gedirəm vətən uğrunda. Dedim, ola bilər ki, mənim balam getməyəsən. Dedi, yox, ana, vətənə görə getməliyəm. Biz getməyə kim getsin? Mirxəyal Füzulu və Xocəmənddə gedən ağır döyüşlərdə onlar da erməni əskər və zabitini məhv edib. Mən yaralananda Mirxəyal mənim həyatımı xilas edib, özü isə qəhrəmancasına şəhid oldu. Bu sözləri şəhidin komandiri onun ailəsi ilə danışarkən deyib. Onun o göstərdiyi o qəhrəmanlığı, o sücayəti, o səhnələri inan ki, mən oturub günlərlə, aylarla, saatlarla danışsam bitəsi bir şey deyil. Siz inan ki, bəlkə də Mirxəyalı yaxşı tanımamışdır. Mən bu iki ayı onu elə tanıdım. İlk mənə köməyi göstərdi, nə oldu? Çox şükür, göydə Allah yerdə də bəlkə də inan ki, onun sayəsində mən sağ qaldım. İgid könüllünün atası deyir ki, oğlumun şəhid olması məni kədərləndirsə də, amma müharibədə böyük şücaət göstərərək şəhadətə qovuşması məni qürurlandırır. Bir tərəfdən fəxr edirəm ki, oğlum vətən uğrunda getdi, döyüşdü, qanı ilə, canı ilə torpaqlarımızı azad elədilər, gəldi. Özü də gəlməsə, şəhid oldu, gəldi. Qəhrəman şəhidimiz könüllü əsgər Mirxəyal Kərimzadənin vətən müharibəsində göstərdiyi rəşadət ölkə başçısı tərəfindən 4 medalla qiymətləndirilib. İgid könüllü vətən uğrunda Füzulinin azad olunmasına görə, Xocəvəndin azad olunmasına görə və hərbi xidmətlərə görə medalları ilə təltif edilib.